Sankt-Peterburg Dövlət Büdcə Təşkilatı Sankt-Peterburg Millətlər Evi nəzlində İctimai Məshvərət Şurasının toplanması keçirilib. Bu haqqda Sankt-Peterburqda olan xüsusi əməkdaşımız Məşfiq İbrahim məlumat verib. Sankt-Peterburq qubernatoru yanında dinlər arası və millətlər arası münasibətlər üzrə məshvərət şurasının toplantısının gündəliyinə daxil edilməsi üçün Sankt-Peterburg Millətlər Evi nəzlində İctimai Məshvərət Şurası tərəfindən təkliflər hazırlanması məqsədi ilə işçi qrupunun yaradılması təklif olunub. Eləcə də Sankt-Peterburq Dövlət Büdcə Təşkilatı Sankt-Peterburq Millətlər Evi nəzdində İctimai Məşvərat Şurasının yeni tərkibinin formalaşdırılması da gündəlikdə duran məsələlərdən olub. Son olaraq tədbir çərçivəsində Sankt-Peterburq Dövlət Büdcə Təşkilatı Sankt-Peterburq Millətlər Evinin 15 illiyinə həsr edilən Sankt-Peterburq Milli Mədəni Müxtəriyət və Diaspor təşkilatlarının nümayəndələri olan rəssamların rəsm sərgisinin təşkil edilməsi planlaşdırılıb. Aygun Çağlayan, Rəşadə Uruç, Müşfiq İbrahim Sankt-Peterburqdan xüsusi olaraq yenəli gündəlik bir qi paylaşımı üçün.